Salam əziz dinləyicilər, mənim vizam verilişi ilə yenidən sizin qarşınızdayıq. Bugün də çox maraqlı bir mövzu təqdim edəcəyik sizlərə. Öncə mövzumuza keçməmişdən öncə istərdim ki, öz təşəkkürlərimi çatdıram. Təşkilatı dəstəyə görə Bakı Mühəndislik Universitetinə və Tələbə Media Mərkəzinə öz təşəkkürlərimi bildirirəm. Geniş tələbə şəhərciyi və yeni modern üslubda layihələndirilmiş tədris binaları olan Bakı Mühəndislik Universiteti dünyanın ən nüfuzlu universitetlərində tətbiq olunan İngilis və Azərbaycan dillərində aparılan mükəmməl tədris sistemini həyata keçirməkdədir. Fərqli təhsil mühitinə sahib olmaqla güclü, zəngin maddi-texniki bazalı texnopark və laboratoriyalar, eləcə də yüksək texnologiyalar əsasında proqramlaşdırılmış robot laboratoriyaları ilə təmin olunmuş universitet tanınmış müəssisə və şirkətlərlə təcrübə mübadiləsi də həyata keçirilir. Tələbələrinə maraqlı və əyləncəli anlarla zəngin tələbə həyatı bəxş edən Bakı Mühəndislik Universitetində müasir tələblərə uyğun dizayn edilmiş, tələbələrin əyləncə və rahatlığını təmin edən oğlan və qız yataqxanaları fəaliyyət göstərir. Bakı Mühəndislik Universiteti. Fərqliliyi bizdə görür. Karyera inkişafında, karyera planlamasında bilirsiniz ki, universitet həyatı çox vacibdir və Azərbaycan Respublikasının Təhsil Nazirliyinin belə bir qanunu var ki, hər bir tələbə sonuncu kursda təcrübə keçməlidir. Və bu gün də biz bu təcrübələrdən danışacağıq. Qonağımız isə Bakı Mühəndislik Universitetinin təcrübə şöbəsinin müdiri Həzi Qasımovdur. Xoş gəlmişsiniz, Həzi müəllim. Çox sağ olun, minnətdaram. Həzi müəllim, bilirik ki, karyera qurmaq istəyən gənc iş müraciəti edəndə ondan birinci sual o olur ki, təcrübən var yoxsa yoxdur. Bu mənada bütün ölkədə, eləcə də həmçinin bizim universitetdə tələbələr məcburi təcrübə proqramına göndərilir. Və istəyərdik ki, bu haqda danışaq ki, təcrübə proqramı nədir, könüllü fəaliyyətindən bunun fərqi nədir? Belə bir sual verir. Çox sağ olun, məni bu layihəyə dəvət elədiniz. Mən artıq sizin bu layihədə 4-5 çəkilişə baxmışam. Mənim vizam adını da çox uğurlu seçmişsiniz. Və doğrudan da karyera planlaması ətrafında gedən müzakirələrdə həm tələbələri mən burada verilişlərinizdə görmüşəm, həm bizim dəyərli müəllimləriniz və ona görə də təşəkkür edirəm ki, məni də dəvət elədiniz və bunun üçün sizə Tural bəy və bizim Tələbə Media Mərkəzinin rəhbəri Fuad müəllimə təşəkkürümü bildirirəm. Sağ olsun. Keçirik demək sizin verdiyiniz suala. Sual belədir ki, yəni təcrübə lazımdırmı? Təcrübəsiz adamı işə alırlarmı? Mən məlumat verim, bizim mən rəhbərlik elədiyim şöbə Bakı Mühəndislik Universitetinin təcrübə şöbəsidir. Təcrübə şöbəsinin deməli təbii ki, qanunlarla, əsasnamələrlə belə deyək, təsdiqlənmiş funksiyaları vardır və biz bu funksiyaların ətrafında öz fəaliyyətimizi həyata keçiririk. Təcrübə proqramı tədrisdə nəzərdə tutulmuş bir proqramdır. Bütün nəzəri biliklər tamamlandıqdan sonra tələbə bakalavriat pilləsinin 4-cü kursunda 2-ci semestr 14 həftəli, yəni 70 günlük deməli, təcrübəyə göndərilir. Bu, iqtisadiyyat və mühəndislik fakültələrində adlanır istehsalat təcrübəsi. Pedagoji fakültədə təhsil alan tələbələr üçün bu, pedagoji təcrübə adlanır. Bilirsiniz ki, universitetimizdə 3 fakültə fəaliyyət göstərir. Pedagoji fakültəsi, deməli, mühəndislik fakültəsi və bir də iqtisadiyyat və idarə etmə fakültəsi. Bakı Mühəndislik Universiteti gənc bir universitetdir. Bizim demək olar ki, 2 yaşımız təzəcə tamam olub və bu illər ərzində bizim deməli ən çox sayda təcrübəyə göndərdiyimiz tələbə sayı bu il olubdur. Məsələ, statistik rəqəmləri deyim. İstehsalat təcrübəsinə deməli 2 fakültə üzrə 442 tələbəmiz istehsalat təcrübəsinə göndərilib, mühəndislik və iqtisadiyyat fakültəsindən. Pedagoji fakültəmizdən də deməli 325 tələbə deməli istehsalat pedagoji təcrübəyə göndərilmişdir.
Deməli, pedaqoji təcrübədə olan tələbələrimiz respublikamızın bir çox özəl məktəblərində, liseylərdə, orta məktəblərdə təcrübə keçirlər. Bunlardan, məsələn, Akademik Zərifə Əliyev adına liseyə misal gətirmək olar. 21-ci əsr Beynəlxalq Təhsil və İnnovasiya Mərkəzi var. Sonra Azərbaycan-Britaniya Kolleci var. Sonra Zirvə Liseyi var. Avropa-Azərbaycan Məktəbi var. Və bir də bizim Abşeron rayonunda yerləşirik və Xırdalan məktəblərinə də bizim tələbələrimiz göndərilir. Və bütün bu müəssisələrə, məktəblərin deməli rəhbərinə mən öz dərin təşəkkürümü bildirirəm ki, tələbələrə deməli öz qapılarını açırlar. Bilirsiniz ki, bizim pedaqoji fakültəsində demək olar ki, tədris ingiliscədir və bu xüsusiyyəti nəzərə alaraq biz tələbələrimizi daha çox ingilis dilində tədris olunan məktəblərə göndərməyə çalışırıq. Bizim hal-hazırda deməli British School in Baku ilə Oxbridge School-la və bu qəbildən olan məsələlər danışıqlarımız gedir ki, biz gələn illərdə deməli bu məktəblərə təcrübəçi tələbələrimizi göndərə bilək. Bundan əlavə deməli istehsalat təcrübəsi. Bu da çox vacib bir təcrübə növüdür. Pedaqoji təcrübədə biraz bu işləri həyata keçirmək asan da olur. Çünki bəllidir təcrübə yeri, məktəblərdir. Amma istehsalat təcrübəsində bizdə məsələn 13 ixtisas üzrə təcrübəçi tələbəmiz bu ixtisaslar 13 ixtisas üzrə təcrübəyə gediblər. 442 tələbədir və bu təcrübəçilərin hər biri üçün deməli təcrübə yeri biz müəyyən edirik. Bizim deməli karyera müəssisələrlə əlaqələr və karyera departamentinin öncülüyündə biz həmin müəssisələrlə təcrübə fevral ayında başlamasına baxmayaraq biz demək olar ki, bu işi bütün il boyu aparırıq. Çünki bunları çatdırmaq, yetişdirmək biraz deməli vaxt tələb eləyir. Dediyim kimi müəssisələrlə əlaqələr və karyera departamentinin deməli belə deyək, rəhbərliyi altında müəssisələrlə danışıqlar aparılır və burada kafedralar bu işə cəlb olunur. Çünki kafedraların bu işdə iştirakı çox önəmlidir. Biz indiyə qədər Bakı Mühəndisliyi Universiteti olaraq 200-dən çox müəssisə ilə deməli istehsalat təcrübə müqaviləsi bağlamışıq. Amma bunun üçün biz təqribən 30-a yaxın baza müəssisə seçmişik. Yəni kafedralar ixtisaslarına uyğun belə deyək də tələbələrin təcrübə keçməsi üçün baza müəssisələr seçilir ki, hardakı daha effektiv və verimli bir təcrübəni təşkil etmək mümkün olsun. Bu ilki deməli istehsalat təcrübəsində olan tələbələrimiz bir çox dövlət qurumlarına, Milli Məclisdə, sonra Abşeron rayon icra hakimiyyətində, sonra səfirliklərə təcrübəçi tələbələrimiz gedir. Meksika səfirliyində, Rusiya səfirliyində təcrübəçi tələbələrimiz var. Bank sektorunda var, məsələn, Yap Kredi Bankda, VTB Bankda, Azərbaycan Sənaye Bankında. Sonra bizim belə deyək də tərəfdaş olduğumuz müəssisələrdən biri bu təcrübə sayəsində SOKAR və onun tabiəçiliyində olan müəssisələr 76 tələbəmiz hal-hazırda orada təcrübədədir. Sonra Big Four-lar deyirlər, maliyyə sahəsində və audit sahəsində fəaliyyət göstərən böyük şirkətlər var. Deloitte şirkəti, KPMG-dir, sonra Ernst & Young-dır. Yəni bu müəssisələrdə də deməli bizim hardasa hal-hazırda 6 tələbəmiz maliyyə ixtisasından burada təcrübədədirlər. Digər qurumlar var, məsələn, böyük aparıcı müəssisələrimiz var. Azərbaycanda Sumqayıt Texnologiya Parkı var, Vəsəloğlu Şirkətlər Qrupu var, Azərsun Holding var, Gilan Holdingin müəssisələrində təcrübəçi tələbələrimiz var, Paşa Holdingin müəssisələrində təcrübəçi tələbələrimiz var və bu siyahını uzatmaq olar, məsələn, özəl sektorun burada böyük rolu var. RAM LTD var, Aztelekomun özü burada, məsələn, dövlət müəssisəsi kimi böyük bizim əməkdaşlığımız var. NSP Solution, Nova Solution, Schlumberger var, məsələn, bu siyahıda. Və nəhayət, bu il bir tələbəmiz də, deməli, xaricdə təcrübə imkanı əldə elədi. Erasmus Plus layihəsi çərçivəsində o hal-hazırda
maliyyə ixtisasının tələbəsidir, Almaniyanın Koblenz Universitetində təcrübədədir. Təcrübənin, belə deyək, mən sizə məlumat, giriş məlumatı verdim. Təbii ki, gördünüz ki, təcrübəli olmaq, deməli, bu izahatdan anlaşılır. Ki, hər bir, belə deyək, tələbə müəyyən bir təcrübə əldə eləməlidir ki, geçsin, deməli, karyerasının sonraki mərhələrində müəssisələrdə işləyə bilsinlər. Yəni, bu bir tendensiyadır ki, yəni, insan bir iş müraciəti eləyəndə təcrübəm varmı deyə soruşurlar. Təcrübəm varmı deyəndə biz də artıq tələbələr üçün bu, deməli, 14 həftəlik, yəni 3 ay 10 günlük bir müddət təcrübədə olmaları onlar üçün, belə deyək də, karyeranın ilk addımlarıdır və ilk pilləkəndir və o qapını açmaq üçün, deməli, ilk şansdır. Deməli, təcrübənin olması vacibdir, hesab edirəm. Bilmiyorum, sualınızı nə qədər cavablandıra bildim. Cavablandırdınız. Və əlavə açmaq istədiyiniz bu sualı varsa, sualınızı verə bilərsiniz. Ətraflı məlumat verdiniz və statistik məlumatlar da verdiniz bizə. Məndə siz danışdıqca belə bir sual yarandı ki, siz dediniz ki, 200 şirkətlə əməkdaşlıq müqaviləsi imzalayıb. İndiyə qədər, bu təqribən 3 il ərzində. Bu prosesə şirkətlər özü həvəslidir, yoxsa bizim universitet tərəfindən onlara təklif olunur? Yəni, bu, deməli, belə deyim də, bəli. Bu təcrübə, tədrisdə nəzərdə tutulmuş təcrübə proqramı Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2008-ci il 19 sentyabr tarixli 221 nömrəli qərarla təsdiq edilmiş əsasnamə var. Həmin əsasnamədə dövlətimiz tövsiyə edir ki, burada həm universitetlər, həm də ki, istehsalat müəssisələri bu işin təşkilində yaxından iştirak etsinlər. Yəni, burada həm universitet maraqlıdır, həm də təbii ki, müəssisələr və bizim belə deyək, müraciətlərimizi müəssisələr çox müsbət qarşılayırlar. Biz müəssisələrə gedirik və yaxud da ki, müəssisələr bura gəlir. Çünki müəssisələrin də marağındadır ki, yaxşı, deməli, yüksək ixtisaslı kadr hazırlayan universitetlərlə əməkdaşlıq etsinlər. Və Respublikamızda yetişən milli mənəvi dəyərlərə sahib deməli, yüksək ixtisaslı mütəxəssisləri işə cəlb eləsinlər. Bu müəssisələrə də sərfəli, çünki müəssisələr xaricdən deməli, işçi dəvət eləmək çox baha başa gəlir. Onun miqrasiya problemləri, yüksək ödənişlər. Amma halbuki bizim öz deməli, ölkəmizdə yetişən mütəxəssisləri işlətmək, onlarla işləmək daha asandır. Burada hər iki tərəfin marağı var. Həm universitetin, həm də ki, müəssisələrin. Yəni, belə deyim də, universitetin də göstəricilərindən biri odur ki, mən hesab edirəm, çox önəmli göstəricidir. Onun məzunu, tələbəsi məzun olduqdan sonra neçə faizi işlə təmin olur. Bu, çox beynəlxalq aləmdə də, Respublikamızda da bu çox önəmli bir göstəricidir ki, tələbələr, abituriyentlər seçim etməmişdən qabaq fikirləşirlər ki, mən hansı universitetə gedirəm və hansı universitetin, məsələn, məzunları daha asan iş tapa bilirlər. Bu önəmli faktordur. Bu da, yəni, necə deyərsiz bilinir? Bu, təbii ki, biz bir cəmiyyətdə yaşayırıq. Bakı Mühəndisliyi Universitetinin məzunları biz, məsələn, müəssisələrə getdikdə, bir çox məzunlarımız bizim qarşımıza çıxır ki, hansı ki, biz bununla çox qürur duyuruq ki, bizim məzunlar artıq Azərbaycanın aparıcı sənaye məsələlərində, istehsalat məsələlərində işləyirlər. Həcim Əlim, prosesdə bu şirkətləri tələbə özü seçir, yoxsa kafedra və ya siz təcrübə şöbəsi seçir ki, yəni, hansı tələbə hara geçsin? Burada deməli, seçimi, bu işi deməli aparır universitetin özü. Çünki bu işdə kafedralar yaxından iştirak eləyir, çünki ixtisası olar bilirlər. Və kafedralar müəyyən eləyir ki, hansı istehsalat müəssisəsində deməli, nəzəri biliklərin belə deyək, praktikaya gətirilməsi, dərinləşdirilməsi, tətbiqləri hansı müəssisələrdə daha deməli, uyğundur. Yəni, belə deyim, bu işdə aparıcı rolu universitet özü rolu oynayır ki, müəssisələri müəyyən eləsin. Çünki tələbə belə deyək, tələbə o tədrislə məşğuldur, dərsini oxuyur, təhsillə məşğuldur və bu tələbə bunu o qədər də, belə deyək də, müəyyən edə bilməz ki, hansı müəssisə daha
yaxşıdır. Amma biz deməli təcrübənin əsasnaməsini rəhbər tutaraq tələbələrdən gələn təklifləri də dəyərləndiririk. Yəni məsələni analiz edirik, kafedra baxır. Doğrudan da tələbənin məsələn tapdığı müəssisə, ixtisasın profilinə uyğundursa, həmin müəssisənin rəhbərliyi ilə universitet yenə əlaqəyə keçir, görüşürük. Çünki bildiyiniz kimi bütün həm pedaqoji təcrübə, həm istehsalat təcrübəsi iki tərəfli bağlanmış deməli təcrübə müqavilələri ilə tənzimlənir. Çünki burada həm universitetin öz öhdəlikləri var, həm də ki, təbii ki, müəssisələrin öz öhdəlikləri var bu təcrübənin təşkilinə bağlı. Belə deyək, 30 nəfər əlimizdə dediniz baza şirkət var hal-hazırda. Təqribən, bəli. Hə. Bu mən indi tutaq ki, tələbə olaraq istədiyim şirkəti seçə bilərəmmi ki, tutaq ki, mən marketinq üzrə bu şirkətdə. Yoxsa siz görürsünüz? Mövcud olan bazadan mı, yoxsa? Mövcud olan bazadan. Mövcud olan bazadan təbii ki, çünki biz təcrübə müqavilələrini adətən bağlayırıq 3 il və 5 illik müddətlərə. Bəli. Yəni bu müqavilənin bağlanmasına baxmayaraq biz tədris ilin əvvəlində həmin məsələlərlə bir daha görüşürük və onları müzakirə edirik ki, həm orada proqramın tutulması və metodik göstərişlərin verilməsi müəssisə tərəfə, həm də ki, nə qədər imkanı var o müəssisənin bu illəri təcrübəçi tələbə qəbul etməyə. Məsələn, deyək ki, keçən il 30 tələbə qəbul edə bilib, bu il hansısa bir səbəbdən o müəssisənin 30 tələbə yox, deyək ki, 10 tələbə qəbul etmə imkanı var. Yəni, bütün bunlar nəzərə alınır, öncədən görüşülür, ondan sonra bu tənzimlənir. Belə də bizim o tədris proqramında nəzərdə tutulmuş təcrübəyə qədər biz tələbələrimizi ikinci kursda, üçüncü kursda bir günlük şirkət gəzintilərini aparırıq. Yəni, onlar istehsalatı görürlər, iş mühitini görürlər. Yəni, bir tələbə heç olmasa bizdə bir 5-6 dəfə belə bir səfərlərdə iştirak eləyir və artıq məsələlərlə tanışlıq prosesi baş verir ki, bu da onların istehsalat təcrübəsində işlərini asanlaşdırır. Aydındır. Bir də gənclərin seçimi mənim özüm üçün maraqlıdır şəxsən ki, dövlət sektorunu daha çox seçirlər yoxsa özəl sektoru? Yəni, biz deməli, ixtisaslara baxır. Yəni, elə ixtisaslar var ki, dövlət sektoruna tələbələr gedir. Məsələn, dövlət və bələdiyyə idarə etməsi. Təbii ki, bu tələbələrimiz dövlət orqanlarında təcrübə keçməlidirlər. Düzdür, onların aldığıları təhsil iqtisadiyyat yönümlü təhsildir. Amma məsələn, bu iki təcrübədə Abşeron rayon icra hakimiyyəti, Xırdalan bələdiyyəsi, asan xidmət, yəni bizim daki dövlət və bələdiyyə idarə etməsi tələbələrin təcrübə yerləridir. Yəni, bunlar baza məsələlər bunlardır. Məsələn, Milli Məclisdə olan tələbələrimiz var ki, məsələn, beynəlxalq münasibətlər ixtisası var deyək. Beynəlxalq münasibətlər ixtisasında olan tələbələr daha çox can atırlar səfirlik və diplomatik nümayəndəliklərdə təcrübə keçməyə. Ondan sonra dövlət orqanlarının beynəlxalq əlaqələr şöbələrində təcrübə keçməyə. Bunlar, yəni, baza məsələlər bunlardır. Yəni, bu tələbəni biz, deyək də, hansısa bir beynəlxalq münasibətlər tələbəsini hər hansı bir məsələdə istehsalata və yaxud da ki, bir belə deyək, maliyyətçinin və yaxud da ki, biznesin təşkili işinə əlaqədar olan şöbələrə göndərmək istəmirik. Tələbələrin istədiyi o yöndədir ki, deməli, ixtisasa uyğun məsələlər seçilsin. Özəl sektorda var, dediyim kimi dövlət sektorda var, baxır o ixtisasın profilinə. Aydındır. Nə belə bir sual verim sizə. Bu təcrübə proqramlarında şirkət tərəfindən hər hansısa bir ödəniş edilirmi tələbələrə? Ya edilməlidirmi? Var şirkətlər, onlar müəyyən məbləğdə ödənişlər eləyirlər. Amma şirkətlər var ki, bu deməli ödənişləri eləmirlər. Onlar deməli bunlar deməli tələbələr üçün şərait yaradırlar. Onları deməli ofis masaları ilə İKT avadanlıqları təmin edirlər. Yəni bunların özləri də bir belə deyək də ki, vəsait tələb eləyir. Çünki məsələn mən bu gün Sumqayıt Texnologiya Parkında oldum, tələbələrimizi yoluxdum, onların deməli təcrübəsini təşkil edə maraqlandım və
bütün tələbələrimizə, bütün deməli Sumqayıt Texnologiya Parkının deməli bütün şöbələrində hamısı masalarla, iş masalarla təmin olunub, kompüterlərlə təmin olunub, çoxalıcı texnikalarla təmin olunub. Yəni bunların hamısı bir vəsait təli. Gözə görünməyən bunlar vəsaitlərdir. Amma elə şirkət də var ki, təbii ki, o şirkət də təqaüdü təcrübə proqramı elan eləyir və orada müəyyən ödənişləri eləyirlər. Yəni bu şirkətlərin belə deyək, özlərinin səlahiyyətində olan bir işdir. Həcim müəllim, verilişin əvvəlində biz dedik ki, tələbələr son kursda təcrübə proqramlarına göndərilir. Amma mən abituriyent vaxtı olanda səhv etmirəmsə, ikinci, üçüncü kurslarda göndərilirdi tələbələr. Demək ki, bu indi də belədir, yoxsa artıq qanun dəyişib? Yox, deməli, bu müddət vaxt dəyişdirilib, artıq 2014-cü ildən qəbul olunan tələbələr əvvəl belə idi. Tədris, deməli, ikinci kursda və üçüncü kursda olanda tələbələr bir ay ikinci kursu qutaranda, yay ayında, bir ayda üçüncü kursu qutaranda, yay ayında təcrübəyə göndərilirdi. Ancaq indi bu dəyişdirilib, deməli, tələbə 4-cü kursda, yəni 8-ci semestrdə bütün o semestri 14 həftəni gedir təcrübəyə. İndi sual doğa bilər, hansı sistem yaxşı idi? Yəni, baxdıqda, deməli, 2-ci kursda gedən tələbə bir ay təcrübədə olurdu, qayıdırdı, gəlir tədrisə. Və yaxud üçüncü kursda da olan gedib qayıdırdı, gəlirdi tədrisə. Tələbə ilə müəssisə arasında əlaqələr qopurdu, qırılırdı belə deyək. Çünki o tədrisə qayıdıb gəlir təzdən. O bir il artıq tədrisdədir. Bu sistemin yaxşı tərəfi odur ki, tələbə təcrübə müddətindən sonra artıq məzun olur və onun təcrübə keçdiyi müəssisədə işə başlama şansı yaranır. Artıq o geri tədrisə gəlmir, artıq o iş həyatına atılır. Və bu da çox önəmli faktordur ki, elə bu təcrübə müddətində tələbə müəssisə ilə tanış olur, müəssisə tələbə ilə tanış olur. Əgər müəssisənin gözləntilərini tələbə verərsə və tələbənin də istəklərini həmin müəssisə qarşılayarsa, yəni belə bir qarşılıqlı anlaşma olarsa, orada təcrübəçi tələbələrə deməli nə olur? İş təklifləri baş verir. Bax, bu təcrübə müddətinin dəyişdirilməsini mən faydalı görürəm. Təcrübə müddətində tələbələrin vəzifələri, məsuliyyətləri necə müəyyənləşdirilir, necə tənzimlənir? Yəni, şirkət öz şəxsi marağı naminə tələbəyə hansısa bir əlavə işi, tapşırığı verə bilərmi? Demək, belə deyim də, bunların hamısı, deməli, qeyd etdiyim o Nazirlər Kabinetinin 221 sayılı əsasnaməsi ilə tənzimlənir. Burada universitetin öz öhdəliyi var. Universitetin öhdəlikləri ondan ibarətdir ki, təcrübə başlamamışdan əvvəl təcrübəsi tələbələrin siyahısını, onların proqram və metodik göstərişlərini deməli, məsələlərə göndərir. Daha çox təcrübəsi olan professor və müəllim heyətindən tələbələrə təcrübəçi müəllimlər ayrılır, bunlar tənzimlənir. Müəssisənin isə üzərinə götürdüyü deməli, öhdəliklər var. Bunlar nədən ibarətdir? Təcrübəçini təcrübə yerlərlə təmin eləyir, onların deməli, iş şəraiti ilə, deyək ki, ofis işi isə çalışma masası ilə, İKT avadanlıqları ilə, çoxalıcı texnikalarla təmin eləyir. Onların demək, əmək təhlükəsizliyini təmin edir. Onlara belədir ki, təcrübə başlamamışdan əvvəl, yəni birinci günü bütün məsələlərdə əmək təhlükəsizliyi texnikası ilə qədər təlimlər keçirilir. 3 saat, 4 saat təlimlər keçirilir. Deməli, xüsusi təhlükəli sahələr göstərilir tələbələrə. Onlar harda ehtiyatlı olmalıdırlar, harda təhlükələr var. Yəni bunlar təmin olunur. Sonra təcrübəçinin davamiyyətini müəssisələr nəzarətdə saxlayırlar, çünki bu da çox önəmlidir. Tələbə artıq müəssisədədir, onun belə deyək, səlahiyyətindədir. Yəni təcrübəçi də olsa belə, təcrübəçi olsa belə o artıq müəssisə ona bir işçi gözünlə baxır. Çünki bir müəssisəyə daxil olmaq, oradakı bütün daxil nizam, intizam qaydalarına riayət eləmək, yəni bir işçi necə davranacaqsa, təcrübəçi tələbə də elə davranması tələb olunur.
burada bir məqam var. Məsələn, təcrübədə nəzərdə tutulmayan işləri müəssisə tələbiyə gördürə bilməz. Məsələn, belə bir deyim də, nümunə deyim, kobud da olsa, logistika mühəndisliyində oxuyan bir təcrübəçi tələbə getdi deyək təcrübəyə, hansısa bir logistika müəssisəsində təcrübədədir. Onu, belə deyək, ambarda, kobud da olsa, nümunə kimi deyim ki, belə anlaşılsın, ambara yük gəlir və həmin təcrübəçi tələbənin ambarda o yükün boşaldılmasında istifadə oluna bilməz. Yəni, təcrübəçi tələbənin ixtisasına, profilinə uyğun və qanunların, əmək məcəlləsinin deməli, icazə verdiyi işlərdə ancaq işlədilə bilər. Yəni, dediyim kimi, nəzərdə tutulmayan işlərdə tələbə işlədilə bilməz. Təcrübəçinin şirkətdə gündəlik iş müddəti nə qədərdir? Bu, deməli, norma əmək məcəlləsindən tənzimlənir. Bəli. Yəni, deməli, müəssisələrə görə bəzən də dəyişir bu. Belə deyək, 6 saat olan təcrübəçi tələbələrimiz var, hal-hazırda məsələn 6 saat olan var. Məsələn, asan xidmətdə onlarda 3 növbəli sistem var deyə, orada biraz daha qısadır, məsələn 4 saat olur, amma onlarda 6 günlükdür. Belə deyək də, təcrübəçi tələbə 30 saat həftə ərzində 30 saat təcrübə durmalıdır. Bu, qanun əsasən 30 saat olmalıdır, yəni... Bəli, bu minimumu deyək də, təcrübəçi tələbənin minimumu budur. Belə deyək, bəzən olur ki, müəssisələrdə təcrübəçi işləyir, təcrübədədir. Artıq o müəssisə onu, belə deyək, ciddi belə deyək, gözlə baxır, artıq onu gələcəkdə iş təklif eləyəcək. Bəzən müəssisələrdə olur ki, işlər tapşırılır və təcrübəçi tələbə deyək ki, bir saat əlavə o işləri görür. Bunlar könüllü qarşılıqlı anlaşma yolundadır. Yəni, tələbə də deyək ki, həmən öyrənmək istəyirəm və hətta elə tələbələrimiz olur, özlərindən təşəbbüs gəlir ki, mən burada 6 saat təcrübədə olmaq istəyirəm. Yəni, daha yaxşı öyrənmək, daha yaxşı özünü yetişdirmək baxımından o təcrübəçi tələbələr tərəfindən rəyəl sürülə bilər. Çox sağ olun, müəllim. Belə bir sual ağlıma gəldi, istəyirəm sizə verək. Söhbətimiz zamanı biz iki məqama toxundu. Bir məqam oldu ki, müddət, nə qədər müddət ərzində tələbə orada təcrübə keçir. Digər məqam isə oldu ki, şəxsi maraq şirkətin olmamalıdır. Bu hal, belə bir hal olmamalıdır. Ola bilsin ki, tələbə ilə şirkətin meneceri ya rəhbərliyi arasında bir problem yarandı və obyektiv yanaşanda əslində təqsir şirkətin belə deyək, rəhbərində, menecerindədirsə, bu problem necə həll olunur? Demək, maraqlı və yaxşı sualdır. Biz tələbələrimiz təcrübə getməmişdən öncə onlarla görüşürük, seminarlar təşkil olunur, kafedralarda və yaxud da bizim şöbədə birinci tələbələri aşılırıq. Getdiyiniz məsələlərin daxili nizam-intizam qaydalarına mütləq şəkildə riayət eləməz. Bu həm deməli, bizim universitetin, siz orada universitetə təmsil edirlər və universitetin orada təmsil olunması baxımından vacibdir. Çünki tələbələrimiz orada nə qədər bizi yaxşı təmsil eləsələr, həmin müəssisələrlə bizim aramızda olan münasibətlər daha yaxınlaşır. Çünki müəssisə universitetin tələbəsinin hal və hərəkətlərindən narazı qaldığı təqdirdə, gəl növbəti tədris ilində təcrübənin təşkilində istəksiz davranır. Ya bu, önəmli məqamdır. Ona görə biz tələblərimizə deyirik ki, getdiyiniz yerdə nizam-intizam qaydalarına riayət eləməlisiniz. Ola bilər ki, orada stres testlər də ola bilir. Yəni, bu, bank sektorunda daha çox müşahidə olunur. Bir bankda mən təcrübə nə əlaqədə gedəndə orada görüşdüm. Hətta oranın menedjeri mənə bir, deməli, belə bir məsələ danışdı, dedi, iki nəfər, deməli, təcrübəçi tələbə gəlmişdi, biz onları, deyir, belə görüş vermişdi, bu saatda burada olun, amma görüşdən sonra bir saat yarım biz onları gözlətdik və kameradan da müşahidə edirik. Deməli, bir saat yarımdan sonra tələbənin biri dedi ki, etirazını bildirdi. O birisi tələbəyə ki, bunlar bizi burada gözlədirlər, koridorda oturmağa gəlmişik, niyə belə olmalıdır və mən gedirəm, dedi.
Mən gedirəm dedi və koridordan çıxıb qapıdan çıxmaq istəyəndə biz artıq daxil olduq koridora. Tələbəni saxladı, çağırdı və bu biz tələbəni də o birisi gözləməyə tərcih edən tələbəni biz verdik müştəri xidmətləri şöbəsinə. O birisi tələbəni isə verdik ofis işlərinə, daha arxa olan planda olan bir ofis işinə. Yəni deməli müəssisələrdə belə stres testlər olur. Və yaxud da ki tələbə onun kollektivdə işləmək bacarığı, ünsiyyətcil olmağını üzə çıxarmaq. Çünki şirkətlər maraqlıdır, təcrübənin sonunda ona lazım olan o belə də deməli boş iş yerlərinə işçi qəbul etsin. Və o fikirləşir ki, bu yaxşı bir universitetdən gəlib, təhsil səviyyəsi yüksəkdir, yaxşıdır, amma tələbənin özünün komandada işləmək demək xasiyyəti, xarakteri necədir? Yəni bu gələcəkdə burada işləyə biləcəyəmi və yaxud da ki ola bilər ki hansısa bir şöbə mən özüm də işləyirəm. Məsələn, Elmi Şurada hesabat hazırlayanda mən gecə saat 1-2-yə qədər universitetdə qalıb o hesabatı hazırladığım günlər olub. Yəni işdən sonra qalma. Bu da önəmlidir. Bəzən işçi deyə bilər ki, mənim qanunla saat 6-ya qədər işim bitib, mən bu işləri daha görmürəm. Yəni iş deməli mühitində belə şeylər önəmlidir deyə bunu şirkətlər, tələbələri yoxlayırlar. Bunlar stres testə deyə bilərik, müxtəlif test sınaqlardan keçirirlər. Ona görə biz tələbələrə deyirik ki, getdiyiniz müəssisələrdə hər hansı bir sizə qarşı, belə deyək də, siz özünüzə qarşı nəyisə yaxşı hiss eləmirsiniz, ola bilər bunun altında sizi yoxlama bir sınaq bir metod ola bilər. Yəni buna diqqət edin. Qaldı ki, deyək ki, tələbə bunu belə qəbul eləmir də. Deyir ki, yox, niyə belə mən sınağa məruz qalmalıyam? Biz bu zaman tələbəyə deyirik ki, siz müəssisədə heç kimlə bu barədə müzakirə açmayın və bu problemin düzəltməyinə siz bu işlə məşğul olmayın. Sizin təcrübə rəhbərləriniz var və bu olan, gördüyünüz bu hər hansı bir anlaşılmazlığı təcrübə rəhbərlərinizə, universitetə bildirirsiniz və bu problemin həllində universitetin müəllimləri artıq bunlar bu işləri universitetin müəllimləri tənzimləməlidirlər. Çünki təcrübəçi tələbəyə həm universitet tərəfindən təcrübə rəhbəri ayrılır, həm də o təcrübəyə göndərildiyi müəssisədə daha yaxşı, daha çox iş təcrübəsi olan, daha professional kadrlardan onlara rəhbər təyin olunur. Yəni, bu biz deyirik ki, bu münaqişəni bu iki təcrübə rəhbərləri həll eləsin, aradan qaldırılsın. Çünki tələbənin orada nə isə düzəltməyi uyğunsuz nəticələrə gətirib çıxara bilər. Hətta elə ola bilər ki, təcrübəçi tələbə bir ay təcrübədə müddətindən sonra təcrübədən uzaqlaşdırıla da bilər. Yəni, şirkət universitetə rəsmi müraciət göndərir ki, flankəs tələbənin davranış qaydalarını biz narazıyıq, kobud şəkildə bu prosesləri pozur. Ona görə biz sizin tələbənizi geri göndəririk. Yəni, bu bizim məsələdə təcrübədən ixrac edir. Yəni, bütün bu halların yaşanmaması üçün biz tələbələrimizlə görüşürük və bu prosesləri onlara izah edirik. Aydın dəhərcəməliyim. Bir də tələbələrin çox rastlaşdığı şəxsən deyəndə ki, qonağım siz olasınız, mənə deyirlər ki, bu sualı Həzir müəllimə versən daha yaxşı olar. Diyalığa baxsaq, müşahidələrin nəticəsində görürəm ki, artıq 3-cü kurs tələbələrimiz belə hətta işləyirlər və böyük şirkətlər kütləvi şəkildə qəbul edirlər sırf bizim tələbələri. O tələbə artıq 4-cü kursa çatır və işləyir. Yəni, işləyən tələbənin təcrübə keçməsi mütləqdir mi? Deməli, bu əsasnaməyə görə qiyabi təhsil alan tələbələrin iş təcrübələri çoxdursa, kafedranın rəyin əsasən həmin tələbə təcrübədən, istehsalat təcrübəsindən azad oluna bilər. Kafedranın rəyinə görə. Amma bizdə təhsil əyani formada olduğuna görə və belə deyək də, əyani oxuyan tələbə demək belə, o işləyə bilərsə dərs saatlarından sonra part-time işləyə bilər. Eynən. Yəni, gündə 3 saat, 4 saat işləyə bilər.
və əyanı təhsil alan tələbə mütləq şəkildə istihsal təcrübəsinə göndərilməlidir. Gedməlidir, yəni. Aydındır. Hə, orada işləyirsə əgər, həmin məsələdə işləyirsə, ixtisasına da uyğundursa, biz həmin müəssisənin rəhbərliyi ilə, kafedra ilə, dekanlıqla görüşürük, həmin tələbənin o müəssisədə təcrübəsinin də keçməsinə icazə verir. Ki, tələbə işlədiyi yerdən ayrılıb digər bir müəssisəyə artıq göndərilməsin. Həm də o iş yerini qoruyub saxlamış olur. Bugün artıq 3-cü kurs tələbələri Big Four-larda, Gilan Holding-də hətta öz ixtisasları üzrə işləyirlər, mühasibat üzrə, audit üzrə. Yəni, onlar artıq 4-cü kursa çatdıqda fəaliyyətlərini, təcrübələrini davam etdirə bilərlər, yəni işini. Aydındır. Belə bir sual... Mən bir haşiyə çıxım, mən bugün Sumqayıt Texnologiya Parkında olanda, orada bir şöbədə bizim mexanika mühəndisliyin 3-cü kurs tələbələri özləri könül şəkildə müraciət ediblər. 3 nəfər orada bir layihədə iş alıblar deyilmə, təcrübə alıblar. Hətta. 3-cü kurs tələbələri ilə. Yəni, bizim universitetin belə tələbələri var. Belə bir sualımız var. Praktika ilə üz-üzə gəldikdə tələbələrimizin nəzəri bilikləri əyəni təcrübə ilə birləşə bilirmi? Yəni, nəzəri və praktiki bilgilər. Deməli, təcrübənin mahiyyəti nədir? Nəzəri bilikləri təcrübəyə gətirmək, təcrübədə tətbiq eləmək. Və bizim universitetdə mən ixtisasları araşdırıram, keçilən dərslərin əksəriyyəti demək olar ki, praktik dərslərdir. Yəni, tələbələrimiz qeyri-ixtisas fənlərindən var, amma çox da yükləmir. Hansı ixtisas, qeyri-ixtisas fənləri var? Onlar vacib hesab olunan fənlər var. Məsələn, mühəndislikdə nitq mədəniyyəti tədris olunur. Təbii ki, bu mühəndisə lazımdır. Elə deyirəm, yəni, mühəndis bir insan kimi də gözəl bir nitq qabiliyyətinə malik olmalıdır. Ola bilər ki, Azərbaycan tarixi keçilə bilər. Ola bilər, ingilis dili keçilə bilər. Yəni, hesab edirəm ki, bizim universitetdə tələbələrimizin aldığı nəzəri biliklər ixtisaslarına uyğundur. Hə, nəzəri bilikləri bir az daha praktik dərslərlə keçmək, o, əlbəttə, bakalavriyatın elə məqsədi odur ki, bu təhsil pilləsinin tələbə bitirdikdən sonra artıq istehsalata geçsin. Magistr səviyyəsində isə o artıq gəlib, o deyir ki, mən istəyirəm akademik təhsilimi davam etdirim. Magistr pilləsi artıq akademik təhsil prosesi başlayır. Yəni, magistr elmi bir dərəcədir. Amma 4-cü kursda bizim verəcəyimiz tədris proqramı praktik yönümlü olmalıdır. Bir mühasibatlıq çoxu vadiddə oxuyan tələbə bakalavrı bitirdikdən sonra artıq o elə bir şəkildə yetişdirilməlidir ki, gedib hansısa bir müəssisədə mühasib köməkçisi kimi işləyə bilməsidir. Yəni, Avropa ölkələrində, qərbdə bu təhsil pilləsi belə qurulub ki, praktik yönümlü olsun və 4-cü kursdan sonra tələbə geçsin artıq bir yerdə işləyə bilsin. Aydındır. Müəllim, verilişin bu məqamında belə bir sual ağlıma gəldi, vermək istəyirəm sizə də. Hansı bir səbəblərdən tutaq ki, tələbə təcrübə proqramında iştirak edə bilməyir və ya hansısa bir davranışlarına görə mənfi rəy alır? Bu tələbənin sonda aqibəti necə olur? Yəni. Demək, bu da bizim deməli əsasnamə ilə tənzimlənir. Deməli, təcrübələrin yekunlarına görə alınan qeyri-müvəffəq qiymət, akademik borc hesab edilir. Təcrübədə müxtəlif səbəblərdən iştirak etməyən və qeyri-müvəffəq qiymət alan tələbələr təkrarən təcrübədən keçməlidirlər. Bu nə deməkdir? Deyək ki, bir tələbəmiz təcrübəyə gedə bilmədi. Çünki o, belə deyək, kreditləri tamamlanmayıb, nəzəri bilikləri tamamlanmayıb, amma 4-cü kursdadır bu il. Və bu tələbənin aqibəti necə olacaq? Və yaxud da tələbə getdiyi təcrübə tərəfindən, təcrübədən belə kənarlaşdırılıb. Bu tələbələr yenidən, deməli, təcrübəyə göndərilir. Bu nə zaman təşkil olunur? Ya, deməli, növbəti tədris ilinin, deməli, oktyabr-dekabr aylarında
və yaxud da ki, qalır, deməli, fevral ayında başlayacaq o tədrisdə nəzərdə tutulan digər tələbələrlə bərabər, deməli, təcrübəyə gedəcək. Yəni, bu deməkdir ki, təcrübəsinin deməli, təcrübədən qalmaq. Yəni, tələbə, belə deyək, məzun ola bilmir. Necə dərsdən kəsri var və yaxud da ki, dərsi götürməyibsə, bu, onun akademik borcudur. Və onu da qeyd edeyim ki, təcrübə proqramı ən uzun kredit, belə, ən çox sayı olan kredit növüdür. Yəni, burada 21 kreditdən ibarətdir. Bəli. Və 21 kredit deməli, bütün bu dərslərdə, digər fənlərdə deməli, ən çox olanı budur. Təcrübə üçün ayrılmış kreditlərin toplamı 21-dir. Ona görə tələbələrdən xahişim odur ki, təcrübə deməli, ciddi yanaşsınlar, təcrübədən deməli, onları kənarlaşdırılacaq heç bir hal və hərəkətə yol verməsinlər. Və tövsiyəm odur ki, vaxtında digər deməli, dərslərini bitirsinlər, oxusunlar, yəni kursu tamamlasınlar. Kursu tamamlasınlar ki, onlar vaxtında təcrübəyə buraxılsınlar. Çünki 6 kəsri, 6 dərsi, 4 dərsi məsələn, olan tələbələr var, bunlar təcrübəyə buraxılmırlar. Onlar bu deməli, dərsləri bitirməlilər, nəzəri bilikləri tamamlamalılar, ondan sonra təcrübəyə getməlidir. Təşəkkürlər izahımız üçün. Hə, təşəkkür edirəm. Əziz müəllim, biz bayaqdan təcrübə prosesinə əvvəldən demək olar ki, danışdıq və bu məqamda mən istəyərdim ki, təcrübə proqramının sənədləşməsindən danışaq. Sonda hansı sənədləşmə olur və ya təcrübə davam edəyədə hansı sənədləşmə olur bu prosesdən danışaq? Aydındır. Deməli, təcrübə deməli, başlayır, universitetin deməli, rektoru tərəfindən daxili əmr verilir. Aha. Daxili əmr nəyə ehtiva eləyir? Tələbələrin ixtisaslar üzrə siyahısı, tələbənin önündə gedəcəyi şirkət və müəssisənin adı qeyd olunur və hansı müəllimlər universitet tərəfindən, kafedra tərəfindən təcrübə rəhbərləri təyin olunub, onlar burada qeyd olunur. Demək, biz tələbələrə, hər bir kafedranın hazırladığı İstehsalat təcrübəsi üzrə proqram və metodik göstərişlər verdik. Yəni, burada, məsələn, əlimdə olan vəsait sənayenin təşkil və idarə olunması ixtisasının var, maliyyə ixtisasının var, deməli, istehsalat təcrübəsi üzrə proqram və metodik göstərişi, kompüter mühəndisliyi var, mühasibat çoxu adət var, mexanika mühəndisliyi var. Bu, onların, deməli, belə deyək, əl kitabçasıdır tələbələrin. Bu, həm, biz bunu həm də məsələlərə təqdim edirik ki, müəssisə artıq bilir ki, gələn tələbəyə hansı proqram üzrə bu təcrübəni keçəcək. Soruşa bilərsiniz, niyə bütün ixtisasların yoxdur? Çünki bizim bildiyiniz kimi universitetimiz gəncdir, yeni yaranıb və bu proses gedir. Və mən təcrübə hesabatını Elmi Şurada verəndə, deməli, orada təcrübə hesabatının qərarında bir maddə daxil olunur ki, bütün ixtisaslı kafedralar öz deməli, proqram və metodik göstərişlərini hazırlasınlar. Təcrübə, istehsalat təcrübəsi üzrə. Sonra proses necə gedir? Bütün tələbələr təcrübə günləri ilə təmin olunur universitet tərəfindən. Deməli, və onlar müəssisədə gördükləri işləri gün-gün qeyd edirlər. Sonda, deməli, hər bir tələbə təcrübə hesabatı hazırlayır, bu tələbə tərəfindən hazırlanır, təcrübə hesabatı və bir də şirkətlər tərəfindən, deməli, hər bir tələbəyə xasiyyətnamə yazılır. Gündəliyin arxasında xasiyyətnamə yazılır və bəzi şirkətlər də var ki, sertifikatlar da verirlər. Yəni, o tələbələrin orada təcrübə olmaları barədə və bunlar, deməli, təcrübə hesabatından, gündəliklə tələbə gəlir universitetə və tələbənin təcrübədən qiymətləndirilməsi universitetin səlahiyyətindədir. Yəni, universitetin səlahiyyətindədir. Burada təcrübəçi tələbənin qiymətləndirilməsi 100 ballıq sistemlə həyata keçirilir, 50 bal davamiyyətə görə verilir, 50 balda o təcrübəçi tələbənin müdafiə zamanı, o təcrübəsini necə keçdiyi barədə onu kafedra tərəfindən qiymətləndirilir.
Və beləliklə təcrübəsi tələbə təcrübədən öz qiymətini alır. Yəni, necə bir fəndən qiymət aldığı kimi buradan da həmin qiyməti alır. Aydındır, müəllim. Biz artıq verilişimizin sonuna doğru yaxınlaşırıq və belə bir sual vermək istəyərdim ki, hansı sualın olmasını istəyərdiniz ki, o sizə verilmədi? Mən hesab edirəm ki, bütün sualları verdiniz və biz bilmirəm nə dərəcədə əhatə edə bildik o suallara. Belə gözlədiyim sualların hamısını verdiniz demək olar ki. Aha. Bəs yaxşı, sonda gənclərimizə, tələbələrimizə, abituriyentlərə nəyə çatdırmaq istərdiniz? Deməli, nə deyə bilərdim? Həm bir müəllim kimi, həm də bu təcrübə işinə məşğul olan bir insan kimi bu proses başlayır abituriyent dövründən. Yəni, hər bir abituriyent seçim eləyərkən öz, belə deyək, özünü daha çox harada görür, nəyə həvəsi var, hansı peşədə özünü daha gözəl yetişdirə bilər. Belə deyək, ürəyinin səsini dinləsin. Mən kim olmaq istəyirəm? Bizdə təbii ki, ailələrimizdə valideynlər bu işdə çox həssas davranırlar. Onların da öz arzuları, xəyalları var. Mən burada elə tələbə görmüşəm ki, məzun olub, gəlib, görüşüb, gedib və diplomunu göstərir, deyir ki, mən atam üçün diplomu aldım. Artıq gedirəm, bu diplom ailəm üçün almışam, mən artıq gedirəm öz istədiyim ixtisasın arxasınca. Yəni, həm abituriyentlərə, həm də ki, valideynlərə tövsiyəm odur ki, bu işdə biraz, bəli, abituriyentə yol göstərmək lazımdır, amma onun da bir fikrini nəzərə almaq lazımdır ki, abituriyent hansı ixtisası seçmək istəyir? Bu çox önəmlidir. Abituriyentlər deyək ki, universitetlərə qəbul oldular. Mən onu demək istəyərdim ki, heç bir ixtisas pis ixtisas deyil. Yəni, abituriyent ola bilər ki, seçdiyib 4-cü, 5-ci, 6-cı ixtisasa qəbul olub. Amma ona tövsiyəm odur ki, o pis, qəbul olduğu ixtisas pis ixtisas deyil. O ixtisası yaxşı oxusun, yaxşı özünü yetişdirsin. Universitetin, bizim universitetin mühitindən istifadə eləsin buradan. Bura gələn abituriyentlərə sözüm odur. Çox gözəl bir mühitimiz var. Bu mühitdə tələbələrimiz artıq olğun bir insan kimi, yüksək mütəxəssis kimi, yüksək hazırlı bir insan kimi yetişir. Və məsələn, mən dərs dediyim qrup var. Mən fizikadan tədris edirəm fənni, amma mənim o tələbədə gördüyüm nə idi, tələbələ gördüyüm nə idi? Onlarda inamı aşılamaq. İnamlı olmalıdırlar. Və belə deyim, komputer mühəndisliyi Azərbaycan qrupu, ikinci kursda da hal-hazırda tələbələr. Mən o tələbələri hətta Azərtexnolan şirkətinə şirkət gəzintisində aparmışam. Texnoparkda bizim İsa müəllimin müzakirələrini dinləmişik o tələbələrlə. Yəni, dərsdən əlavə aktivitələr. Bizim Teymur adlı bir həmvətənimiz NASA-da işləyib, adını səhv demirəmsə, sonra Mercedes firmasında süni intellekt üzrə işləyir. Onun belə seminarlarını apardım və sonda həmin tələbələr bir gün gəldilər, dedilər ki, bizim bilirsiniz, universitetdə klublar çoxdur. Bəli. Və dedilər, gəldilər, deyək ki, mənim, biz bir klub yaratmaq istəyirik, komputer mühəndisliyi klubu. Və mən onlara böyük məmnuniyyətlə kömək elədim və mən tələbələrə dedim ki, mən sizdən gözlədiyim bax bu idi. Siz artıq bir klub yox, bir şirkət yaratdınız, bir dəyər yaratdınız, logo yaratdınız. Məsələn, onlar Codex klubudur, deyirəm, bax bu sizin. Şirkətlər də belə olur, startaplar da belə yaranır. Bunun bir dəyəri var, bir logodur. Yəni, hər bir şirkət bir logo daşıyır. Siz də artıq bugün bir klub yox, bir müəssisə, bir şirkət yaratdınız. Deməli, pis ixtisas yoxdur. Həmin ixtisasda oxuyan tələbələrin eləsi vardı ki, bəlkə də heç o ixtisası istəməmişdi. Amma bu ixtisasa qarşı biz müəllimlərin də funksiyasını bilir ki, sevgi yaratmaq. Yəni, dediyim kimi, heç bir ixtisas pis deyil, sadəcə olaraq yaxşı oxumaq lazımdır, yaxşı yetişdirmək lazımdır. Üçüncü bir məqam deyim, az balından qəbul olan tələbələr ola bilər. Məsələn, imtihanda müvəffəqiyyəti 300 bal civarında olan bir tələbədir. Amma o bir universitetə qəbul olubsa, o, belə deyək, orta məktəb illərində buraxdıqları səhvləri burada, belə deyək, aradan qaldırmalıdır. Daha yaxşı oxumalıdır, daha yaxşı can atmalıdır. Bizim iki tələbə olub ki, bir komputer mühəndisliyindən, bir də mühasibat şöhtə və auditdən. Bu tələbələr çox az balla bizim universitetə qəbul olmuşlar. Amma onun biri
Kapital Bank'da təcrübədə qaldı. Mustafa Kiçiliyev adını da deyə bilərəm. Bir tələbəmizin adı yadından çıxır. Deməli, bir müəssisədə mühasib kimi qaldı. Amma ballarına baxırsan, 300 balı keçməyib bu tələbələr. Və o tələbənin biri valideynlərindən xəlbət gəlib imtihan vermiş. Çünki az nəticə göstərdiyinə görə, tələbə utanıb az nəticədən, nəticəyə görə və özü gəlib sənəd vermişdi. Bizim burada Masifat Şöhrət Vahidiyyət ixtisasına qəbul olmuşdu. Və demək ki, şərt o deyil ki, sən 600 balla universitetə girəcəksən və qazanmışsan. Şərt odur ki, o nailiyyəti əldə etdikdən sonra o estafiyyəti davam etdirmək. Yəni, sən universitetdə özünü necə yetişdirəcəksən və 4 ildən sonra sən hansı səviyyə gələcəksən. Yəni, önəmli deyil hansı balla giribsən. Önəmli odur ki, sevəcəksən, universitetdə olduğun müddəti, belə deyək, dolu-dolu keçirəcəksən. İngilis dili kursları ola bilər, klublarımızda əlavə məşğələlər olur, şirkət gəzintiləri olur, şirkətlər bizə gəlir, onların burada seminarları olur, kariyera günləri olur. Yəni, burada iştirak eləməklə tələbə özünü çox gözəl yetişdirə bilər və çox gözəl bir məzun ola bilər. Sonra nə idi sualımızın davamı? Sualımız bu idi ki, sonda gənclərdə nəyə çatmaq istəyirdiniz? Yəni, bu şəkildə gözəl bir davamiyyətlə magistr pilləsində də oxumaq tövsiyə eləyərəm. Çünki magistr pilləsi akademik bir təhsildir və Respublikamızda elmi dərəcələrə malik olan insanlar da həm təhsildə, həm tədrisdə lazımdır. Çünki hər bir xalqın milləti onun təhsili yetişdirir, müəllimləri yetişdirir. Ona görə də magistrdə oxuya bilərlər, doktorantura şöbəsində də oxuya bilərlər. Yəni, kim istəyirsə elmi dərəcələr almaq, inkişaf etdirmək, ona da magistr və doktorantura şöbəsində oxumağı tövsiyə edirəm. Gəldiyiniz üçün və gənclərə verdiyiniz bu cür səmimi tövsiyələriniz üçün təşəkkürlər müəllim. Mən bu verilişə hazırlaşarkən kiçik bir araşdırma etmişdim. İstəyirdim o araşdırmana da Facebookda belə bir yazı qabağıma çıxmışdı. Və düşünürəm ki, bu yazı artıq sonda səsləndirirəm ki, öz qüvvəsini itirdim. Bir nəfər belə bir paylaşım edib ki, yeni məzun olan birindən işə götürmək üçün təcrübə istəyirlər. Təcrübə qazanmaq üçün də işləmək lazımdır. İşə götürmədikləri üçün təcrübə qazana bilmirsən. Təcrübə qazana bilmədiyin üçün də işə götürmürlər. Buna məzun paradoksu deyirlər. Hmm. Yəni, bütün hallarda işə qəbul olmaq üçün təcrübə istəyirlər və bir nəfər gənc belə bir paylaşım edib. Ancaq sizlə söhbət əsnasında biz belə bir, mən özüm belə bir nəsiyə gəldim ki, Təhsil Nazirliyi və universitetlərin təşəbbüsü nəticəsində bütün gənclərimiz, universitet təhsil alan bütün gənclər məcburi təcrübəyə göndərlər və onlara çox belə dəstək olur iş tapmalardan. Təbii bu belədir. Yəni, o tədrisdə nəzərdə tutulan təcrübə proqramının bəli, burada önəmi çoxdur. Hətta biz tələbələrimizə tövsiyə edirik. İkinci kursun yayında, üçüncü kursun yayında bir çox şirkətlər bir həftəlik, bir aylıq təcrübə proqramları elan edirlər. Mütləq həmin təcrübə proqramlarına qatılmaq lazımdır. Respublikamızda bir çox beynəlxalq tədbirlər keçirilir. Məsələn, Formula 1 keçirildi axırıncı bir-iki gün bundan əvvəl. Orada könüllülər var, onun özü böyük təcrübədir. Asan xidmət bugün bu işdə çox tövbələrini verir. Bu yaxınlarda Kənd Təsərrüfatı Nazirliyin Aqrar Könüllülər Təşkilatı deyək, belə bir təşkilat yarandı. Burada onların da deməli ofisləri bizim elə Xırdalan şəhərində yerləşir. Yəni, görürsün, nə qədər tələbələr üçün baza var. Yəni, həm təcrübə keçmək, həm təcrübə qazanmaq. Yəni, tələbə ikinci, üçüncü kursda və yaxud digər tədbirlərdə iştirak eləməklərlə və dördüncü kursa gəldə CV-lərini zənginləşdirirlər. Və hər hansı bir təcrübəçi tələbə, tədris təcrübəsini aldıqdan sonra bir şirkətə gedəndə artıq orada şirkət, deməli, insan resursları mütəxəssisi baxır ki, bu tələbənin CV-sində 4, 5, 6, 7 dənə təcrübə keçdiyi müəssisələr var. Və artıq bu deməkdir ki, bu tələbə artıq istehsalatı bilir, iş mühitini bilir, bütün bu keyfiyyətləri bilir və bunun nəticəsində artıq, deməli, o proses asanlaşır. Amma bir tendensiyada müşahidə olunmaqdadır. Bu şey dəyişir artıq. Şirkətlər daha çox, məsələn, bizim universitetə gəlirlər, buradan
tələbə götürmək istəyirlər, tələbəni özləri yetişdirmək istəyirlər. Məsələn, bugün misal çəkə bilərəm, Azərsun Akademiya, Veysəloğlu Akademiya, ondan sonra bir çox şirkətlərin daxillərində təlim mərkəzlərinin yaranması, özləri öz işçilərinə təlim verməsi artıq bu şeyi qaldırır aradan, bu ziddiyyəti qaldırır. Çünki mənim özüm şirkətim olsa, hansısa bir düzdür, təcrübə lazımdır, amma mən üstünlük verərdim ki, yeni bir insanı, bir tələbəni işə alım, onu yetişdirim, onu yetişdirmək daha asandır. Nəinki köhnə vərdişləri olan bir insanı gətirib, köhnə vərdişlərlə və mənim müəssisəmdə olan işləri idarə eləmək. Çünki ola bilər ki, kreativlik, ola bilər İKT-dən istifadə, gənclərimizdə bu yüksək səviyyədədir. Məsələn, mən şəxsən tərcih eləyərdim bir universitet tələbəsini işə götürmək, nəinki belə deyək, bir az daha təcrübəsi olan insan. Çünki gənclikdə bir enerji var, bir həyəcan var, bir özünü təsdiqləmək kimi bir şey var. Məsələn, bunları tələbə gördüyü zaman o daha çox çalışır, daha həyəcanla, daha çox səy göstərə çalışır ki, o özünü sübut eləyə bilsin. Və bu mənada mən tələbələri bundan qorxmamağa çağırıram. Tələbə adını qazanmış tələbələr bu 4 il ərzində universitetin imkanlarından, universitetdə çox böyük tədbirlər olur, əmək sərgiləri keçirilir burada, şirkətlər tanıtıma gəlirlər, onların karyera günləri keçirilir. Burada iştirak eləmək lazımdır ki, artıq tələbə, belə deyək, o məzun olanda iş yeri tapmaqda çətinlik çəkməsinlər. Sonda onu demək istəyirəm ki, bu qeyd etdiyimiz təcrübə proqramından tələbələrimiz maksimum yararlanmalıdırlar. Çünki tələbənin arxasında onun universiteti dayanır, onun universitetin nüfuzu dayanır. O nüfuzdan istifadə edərək tələbə asanlıqla təcrübə keçdikdən sonra işə götürülür. Bax, bu deməli məqamı, bu addımı çox gözəl dəyərləndirmək lazımdır. Çünki sonradan biz CV göndəririk, qapı-qapı düşürük ki, bir iş tapaq. Amma gözəl bir fürsətdir də, getdim təcrübə yerində özümü çox gözəl tərəfdən göstərim. Çox bütün universitetdə mənimsədim bilikləri burada tətbiq edim və o müəssisədə lazım olan işçi elə biri mən olum. Təcrübəm bitəndən sonra şirkət tərəfindən mənə təklif olunsun ki, biz sizi işə alırıq, buyurun gəlin işləyin. Bu çox önəmli. Maraqlı, aydın, detallı və izahlı söhbətiniz üçün bir daha təşəkkürlər. Bəli, əziz dinləyicilərimiz, biz artıq bir verilişimizin də sonuna gəlib çatdıq və öz təşəkkürlərimi çatdırmaq istəyərdim sonda. Bu şəraiti yaratdığına görə, bizə dəstək verdiyinə görə Bakı Mühəndislik Universitetinə, ona rəhbərliyinə və Tələbə Media Mərkəzinə öz təşəkkürlərimi çatdırıram. Mən də öz təşəkkürümü bildirirəm ki, belə bir layihədə məni dəvət elədiniz. İnanıram ki, bu deməli müsahibə tələbələrimiz üçün faydalı olacaq. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Gələn verilişlərdə görüşənədək.